xalqımız uzun əsrlər boyu başqa ölkələrin tərkibində yaşayıb, imperiyaların tərkibində yaşayıb, müstəqillikdən məhrum olub, azadlıqdan məhrum olub, başqaların diktəsi ilə yaşayıb. Artıq biz 30 ilə yaxındır ki, müstəqil ölkə kimi yaşayırıq və əbədi yaşamalıyıq. Da bundan sonra müstəmləkə olmamalı heç vaxt və buna nail olmaq üçün iqtisadi gücümüz olmalıdır, hərbi gücümüz olmalıdır ki, bu var və mənəvi gücümüz və dəyərlərimiz olmalıdır və hər şeydən üstün olmalıdır. Ona görə müxtəlif indi yollarla, müxtəlif adlar altında gah qloballaşma deyirlər, indi bu söz də artıq lüğətdən silinib. İndi bəlkə də 10 il bundan əvvəl qloballaşma belə bir meyil var idi ki və belə bir fikir aşılanırdı ki, da bu qloballaşma sərhədləri aşacaq, sərhədləri aradan götürəcək, millətləri aradan götürəcək, hamı bir dildə danışacaq, hamı bir təfəkkürdə olacaqdır. Milli xüsusiyyətlərin sarsıdılması və məhvi üçün bu ziyanlı bir siyasət aparılırdı, bugün də aparılır. Amma bugün başqa adlarla, bugün bəzi hallarda demokratiya adı ilə ölkələri öz təsir altına almaq istəyirlər. O ölkələr ki, özləri demokratiyanı göbulcasına pozurlar, insan haqlarını pozurlar, jurnalistləri həbs eləyirlər əsassız ittihamlara görə, nümayişçiləri əzirlər, öldürürlər, itləri salırlar onların üstünə, atları salırlar, rezin güllələrlə vururlar, gözlərini çıxardırlar, qazlardan istifadə edirlər. Hamısı göz qabağındadır. Demokratiyadan bizə dərs vermək istəyənlər, bax bunu edirlər özləri. Ona görə demokratiyanı şuar eləyib, xalqları, dövlətləri özünə ram etmək istəyirlər. O cümlədən bizi. Ona görə də bu təzyiqlərlə üzləşirik, iftiralarla üzləşirik, çirkin kampaniyalarla üzləşirik. Ona görə ki, baş əymirik heç kimin qabağında və heç vaxt əyməyəcəyik.